ABŞ-ın Federal Ehtiyatlar Sisteminin Açıq Bəzər Əməliyyatları üzrə Komitəsinin 2 gün davam edən iclası yekunlaşıb. Proqnozlaşdırıldığı kimi Federal Ehtiyatlar Sistemi uçot dərəcəsini 0,50%-dən 0,75%-ə qaldırıb. Qeyd edək ki, sonuncu dəfə Fed uçot dərəcəsini ötən il artırıb. 2015-ci ilin dekabrın 16-sında tənzimləyici uçot dərəcəsinin baza faiz dərəcəsi 0,25% artırılması barədə qərar qəbul edib. Bundan sonra keçirilən iclaslarda uçot dərəcəsi dəyişdirilməyib. Ümumiyyətlə, Fed 2007-2008-ci ildən sonra yalnız bir dəfə uçot dərəcəsini qaldırıb. Uçot dərəcəsinin artırılması dolların möhkəmlənməsinə səbəb olacaq ki, bu da manata təsirsiz ötüşməyəcək.